Azərbaycanın xalq artisti Zeynəb Xanlarova dövlət başçısı İlham Əliyevə müraciət ünvanlayıb. Bu barədə hüquq müdafiəçisi Aslan İsmailov məlumat yayıb. Məlumata görə Zeynəb Xanlarova İlham Əliyevdən Tofiq Yaqublunun sərbəst buraxılmasını xahiş edib. Aslan İsmailov Zeynəb xanımın müraciətini olduğu kimi səhifəsində paylaşıb. Həmin müraciəti sizə təqdim edirik. Cənab Prezident, hörmətli İlham müəllim, bugün sizə Qarabağ qazisi, şəxsən tanıdığım, hörmətlə yanaşdığım və mənim yaradıcılığımın vurğunu olan Tofiq Yaqublu ilə bağlı müraciət edirəm. Əminəm ki, Tofiq dövlətimiz, millətimiz üçün ziyanlı addım atmaz. Bugün onun uzun müddət həbsdə olmasını haqsızlıq kimi dəyərləndirib, sizdən şəxsən xahiş edirəm ki, onun azadlığa buraxılmasına köməkliyə edəsiz. Tofiqi mərd Azərbaycan kişisi kimi tanıyıram. Bala acısı görmüş adamdır. Bugün onun həbsdə olması ilə bağlı acılıq etməsi faciə ilə sonuclana bilər. İnanıram ki, belə mövzularda ilk dəfə olaraq sizə müraciət etməyimi nəzərə alacaqsınız. Bir daha sizə can sağlığı və dövlətimiz, vətənimiz üçün görəcəyiniz işlərdə uğurlar arzu edirəm.